Mübahir müəllim, siz həm iqtisadçısınız, həm parlamentin iqtisadiyyat komitəsində çalışırsınız. Ona görə mənə gəlir ki, bax burada da çox yazırlar bu haqda. Neftin qiyməti büdcədə nəzərdə tutulandan çox yüksəyə qalxdı, qazın qiyməti qalxdı, yəni dünya bazarında. Bunu Azərbaycana milyardlarla dollar Mən vəsait bu verdi. barədə artıq 10 milyard pul gəlir. demişəm bu barədə. Əvvəl neftə 50 dollardı, indi neftin qiyməti 130. təxminən 150 dollara yaxındır. Bəli. Qalxacaq. Mən proqnoz verdim ki, neftin dolları təxminən bir 10 gündə belə davam etsə 150 dollara gəlib çıxacaq. Bəli. Və bu kifayətlər böyük vəsait. O cümlədən qazın qiyməti qalxmışdı, indi düzdür, düşdü. Oradan da kifayət qədər vəsait daxil olur. Bu vəsait dövlət büdcəsinə daxil olur, bir də neft fonuna daxil Bəli. olur. Amma biz həmişə belə hal yarananda may ayında dövlət büdcəsinə baxırıq. Müəyyən qədər vəsait. Mən belə hesab edirəm ki, indi də yəqin bu birbaşa prezidentin səlahiyyətində olan məsələdir. Dövlət büdcəsinə yəqin ki, baxılacaq may ayında. Bizi əsas iki məsələ maraqlandırır. Biri Qarabağda gedən işlərlə əlaqədar, ola bilər ona əlavə məsələ. İkincisi də insanların sosial problemi ilə əlaqədar məsələ. Bu çox ciddi məsələdir. Orada da bizim böyük problemimiz var. Bir də ki, mən sizə açığım deyim, ola bilər ki, Rusiyadan müəyyən köç başlasın Azərbaycana. Əgər iş yerləri olmayacaqsa, Əvəz müəllim, He. Zaur müəllim, ola bilər orada insanlar gəlsin. Ona da hazırlıq görmək lazımdır. Onları saxlamaq üçün də müəyyən qədər vəsait lazım olacaq. Ona görə də yəqin ki, bu məsələlərə baxılacaq. Yəni əsas suallardan biri budur. Baxırdım burada səhərdən israrla bu sual səslənir ki, bu neftin qiyməti vaxtilə bu qiymətdən də aşağı olanda dollar 78 idi. Və Elman Rüstəmov bu vaxtı, deyən devalvasiya vaxtı dedi ki, Azərbaycanda dollar üzən məzənliyə keçir. Tamam, bu 1.70-də qaldı, bu müsbət aldı. Amma indi bəs niyə? Üzmədi ki, tabi. Heç Üzən bəs niyə məzənnə dayan? Misal, mən izləyirəm Türkiyədə Əvəz bəy, dayandırıldı görürsünüz da necə da. qalxır, Orada enir, üzən qalxır, enir. məzənnə Bəli, da. əsl üzən məzənnə odur. O da. Biz Bizdə yok, niyə tərəfdə? Türkiye'de, Rusya'da serbest. Bunu biz bilirik ki, misal üçün 1.70'i saxlamaq üçün dövlət lazım olanda müəyyən vəsait ayırır. Dövlət büdcəsindən ya Mərkəzi Bankın necdələ fondundan ya neft fondundan vəsait. Hamı bilir ki, dolların qiyməti 1.70-dir. Amma indiki şəraitdə mən hesab edirəm ki, onu saxlamaq lazımdır. Birincisi, insanların sosial vəziyyətini nəzərə alaraq. İkincisi də, biz çoxlu xaricdən şirkətlər Azərbaycana gətirmişik. Qarabağın tikintisi ilə əlaqədar onlar orada işləyirlər. Onlar da arxayındır ki, dollar sabitdir və s. Fikir ver, indi Rusiyada birdən-birə müharibə başlayanda 76 1 dollar 76 rubl idi. İndi 130, 140, 150'ye kalkandan sonra oradaki investorlar ne için fikir verirsen de ciddi problemler yaranabilir. Ona göre de bu helalik kalacak. Ben öyle başa düşürüm ki helalik bu vaziyette saklayacağım. Ama may Aşağı ayında. düşmeyi gözleme. Ben başa düşürüm sen izah istersen ki Yani onu bir yaşam. gözlemiyor. Yani Onu 170'de gözleme. kalırsa şükür eli. Onu Yok, gözleme. Hele koy şükür ederim. 1.70 kalsın helalik sonra kısmet dağılır.